Для чеченец. Xerson vilayətinin işğalçıların nəzarətində olan ərazisində müqavilə ilə xidmət edən rus hərbiçisinin səfərbərliklə orduya çağırılan əskər yoldaşı ilə alçaldıcı davranışının görüntüsü yayılıb. Drondan çəkilən kadrlardan göründüyü kimi hərbiçi qarşısında aciz şəkildə dayanan əli silahlı əskər yoldaşını bir neçə dəfə vurur. Qarşı tərəf buna cavab vermir. Yaxınlıqda dayanan üçüncü hərbiçisi isə baş verənləri sakit izləyir və müdaxilə etmir.